Hazret Peyğəmbərdən sallallahu alayhi ve ali va sallam bir hadis nəql olunub. Hazret buyurur ki: "La tanzuru ila sagayiriz dunub, lakin zuru ila men istrahtum." Hazret buyurur ki: "Baxmayın günahın kiçikliyinə. Əslində siz baxın ki, nə iş görmüsüz. Yəni nə günah iş görmüsüz. O günahın kiçikliyinə baxmayın. Əslində baxın ki, bu günah aslında kimin müqabilindədir? Kimin üsyanına, kimə qarşı üsyan eləmisiniz? Misal çəkək. Deməli, əgər insan bir nəfərin qəlbinə qırırsa, kiçik nüanslardandır. Bu, kiçik nüanslardan sayılır. De görə. Qəlbi qırmaq ə kişil olduğu üçün deməyinki bu kiçik nüansda ayıb yoxdur mənalarim bunu. Bassalan qətərdə yox. Aslında insan gələ desin ki, yox, mən bunu Allahın dərgahında eləmişəm bu işi. Mən bu işi Allahın huzurunda eləmişəm. Tez gələyən insan istiqbar eləsin. O insan ki, onun qalıbın görüb tez ondan gələyən insan nə iləsin? Üzristəsin. Onun razılığını cəlb eləsin. Odur ki, insan gərək günahın kiçikliyinə yox, öz etdiyi əməlinə baxsın. Deməli, insanın bütün əməlləri Yəni bütün günahları demək istəyirəm. Yəni insanın bütün günahları ki var, hamısı əslində üsyan deməkdir. Allah Taala müqabilində insanın etdiyi üsyanlar deməkdir. Bu üsyanlar yığılır, yığılır, olur böyük bir günah, böyük bir dağ. Necə ki, digər hədislərdə də var, əziz peyğəmbərimiz buyurur ki, siz günahın kiçikliyinə baxmayın, baxmayın. Baxın ki, kimin müqabilində bu günahı edirsiniz? kimin sözündən çıxırsınız kimin əmrindən çıxırsınız ona görə də kiçik günahlara baxmayad əslində günahın günah olmağına baxat ki Allahın müqab müqabilində